44 günlük vətən müharibəsi iştirakçıları, müharibə dövründə zərər görmüş mülki şəxslər və şəhid ailəsi üzvləri, terrordan istər fiziki, istər mənəvi, istərsə də maddi cəhətdən zərər görmüş 1800-dən çox insana psixoloji yardım göstərilib. Psixoloji yardımlar Türkiyədən dəvət olunmuş 20-dən çox psixoloq və psixoterapevtlər, həmçinin Fövqəladə Hallar Nazirliyinin psixoloqları tərəfindən paytaxtla yanaşı ilkin olaraq Gəncə və Bərdə şəhərlərində göstərilib. Gəncə şəhərində 225 nəfər, Bərdə şəhərində 245 nəfər vətəndaşımız qəbul olundu. Bundan sonra Respublikanın bütün ərazisini əhatə etmək şərti ilə Cənub bölgəsi olan aprel ayından etibarən Lənkəran şəhərində və şimalda Qəbələ şəhərində qəbullarımız başlanıldı və orada da eyni qayda ilə müharibədən zərər görmüş insanların qəbulu həyata keçirildi. Və Lənkəran şəhərində 144 nəfər vətəndaşımız, Qəbələ şəhərində 125 nəfər müharibədən zərər görmüş vətəndaşlarımız qəbul olundu. Toplam bugünə qədər, yəni eyni Bakı ilə yanaşı, bölgənin digər şəhərlərində aparılan qəbullarda 1800-ə qədər müharibədən zərər görmüş qazilər, şəhid ailəsi üzvləri, terrordan zərər görmüş vətəndaşlarımız qəbul olundu, hansılarla ki 4000-dən çox psixoterapevtik seans həyata keçirilmişdir. İlk gəldiyimizdə 100-ə yaxın hər gün qazi bizə müraciət ediyordu. 80 ilə 100 arasında çox ağır hastalıklar altında başta post travmatik stres dediğimiz savaş sonrasında oluşan genelde travmatik bir hastalık, çok şiddetli baş ağrıları, şiddetli uykusuzluk, bütün bedenin stresli olması, gelecekten ümidini kesme gibi ciddi semptomları olan, çıldırtan baş ağrıları olan bir hastalıktır post travmatik stres. Sağ olsun bütün arkadaşlarımız çok özveriyle çalışmaya başladılar. İlk iki ay çok çok fazla yoğun geçti. Günde 80-100 hasta bakarak devam ettik. Yavaş yavaş azaldı. Toplam 2000'e yakın 1800 küsür gazi, şehit ailesi ve terör mağduru bizə müraciət etdi. Səlcuq Dəmirbaş bildirdi ki, onlar ölkəmizdə olduqları müddətdə yerli psixoloqlarla birgə işlər və təcrübə mübadiləsi aparılıb. Bu işlər çərçivəsində Azərbaycanlı psixoloqlara təlimlər keçirilib. Sabahdan etibarən Türkiyəli və yerli psixoloqlar tərəfindən paytaxt Bakı ilə yanaşı Sumqayıt şəhərində də vətəndaşlara psixoloji yardımların göstərilməsinə başlanılacaq. Sumqayıt sakinləri Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə zəng edərək qəbula yazıla bilərlər. Sumqayıt şəhərində vətəndaşların qəbulu Zülfü Hacıyev küçəsi 79 ünvanında yerləşən Yeni Azərbaycan Partiyasının inzibati binasının birinci mərtəbəsində həyata keçiriləcək. Qeyd edək ki, Bakıda da yerli və türkəli psixoloqlar tərəfindən vətəndaşların qəbulu davam edir.